Dəyərli izləyicilərimiz, 55 min manata gedib 2 otaq alırsınız. Mən sizə 4 otaq təklif eləyirəm. Sənədi isə kubca, kommunallar, qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya, otaqlar içəridən içəriyə deyil, yəni otaq-otaq içəri deyil. Hər birisi dəhliz vasitəsilə bölünür. Baxın, belə bir yataq otağımız, Ünvan Masazır qəsəbəsi, dayanacaqla məsafəsi 50 metr, kommunallar, qaz, su, işıq mərkəzləşdirilmiş kanalizasiya, belə bir qonaq otağımız, pəncərəsinin qarşısı açıq. Deməli, bir qonaq otağı, 3 yataq otağı var, dəyərli izləyicilərimiz, 4 otaqdır. Yeni tikili 6 nömrəli məktəbə yaxın, 569 nömrəli avtobus dayanacağına cəmi 50 metr məsafəsi var. Və belə bir mətbəximiz, mebel arası döşənilib gördüyünüz kimi. Sanitar qovşaq və digər yataq otağımız. 55 min manat, 4 otaq, endirim olunacaq. Ətraflı məlumat üçün evimizə baxış keçirməniz üçün 070 330 90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.